Ləzzətdə yeni era. Final zeytun yağlı qarğıdal yağı. Həkimlər bu maddəni bütün xərçəng xəstələrinin reseptinə yazır. Orqanizmdə məhz bu maddənin çatışmazlığı zamanla bədəndə xərçəng kimi bir çox ağır xəstəliklərin yaranmasına gətirib çıxarır. Lakin sevindirici olan odur ki, bəzi qidalar orqanizmdə bu maddənin çatışmazlığını aradan qaldıra bilir. Bugün sizə maqneziumdan danışacağım. Bu maddənin çatışmazlığının əlamətləri və qidalarla müalicə yolları barədə məlumat verəcəm. Diqqətiniz məndə olsun. Videomuz başlayır. Dəyərli izləyicilər, aşağıda yerləşən abunə ol düyməsinə basaraq bizə dəstək olun. Sizin dəstəyiniz bizim üçün çox önəmlidir. Maqneziyum bədənimizdəki hər bir orqan üçün olduqca vacib elementdir. Maqneziyuma xüsusilə ürək, əzələlər və böyrəklər ehtiyac duyur. Əgər davamlı olaraq yorğunluq hiss edirsinizsə, ürək fəaliyyətinizdə pozğunluq müşahidə olunursa, qıcolmalar və əzələ ağrılarından əziyyət çəkirsinizsə, o zaman böyük ehtimalla bu maqneziyum çatışmazlığının əlamətləridir. Göz səyirməsi və qəfil əzələ spazmaları da bu maddənin çatışmazlığının göstəricisi ola bilər. Çünki maqneziyum qanın zülallarının tərkibində mövcuddur və bədənimizin 300-dən artıq fermentində iştirak olunub. Maqneziyum bir çox kimyəvi reaksiyaların aktiv iştirakçısıdır və bədəndə gedən çox proses məhz bu maddədən asılıdır. Bu səbəbdən də maqneziyum çatışmazlığı ciddi xəstəliklərin səbəbkarı ola bilər. Maqneziyum çatışmazlığı zamanı aşağıdakı xəstəliklər ortaya çıxır. Sistit, böyrəklərin müxtəlif xəstəlikləri, bağırsaq xəstəliyi, orqanizmin zəhərlənməsi, depressiya, yuxusuzluq, keylik, ürək xəstəlikləri, hipertoniya, diabet, sonsuzluq, qadınlarda ginekoloji pozğunluqlar, sümük əriməsi və kariyes. Maqneziyum çatışmazlığı səbəbiylə yarana biləcək xəstəliklərin siyahısını hələ çox uzatmaq olar. Bu zaman özünü biruzə verən ilk əlamətlər iştahın itməsi, baş ağrısı, ürək bulanma, zəiflik və yorğunluqdur. Xoşbəxtlikdən bu əlamətlərin aradan qaldırılması mümkündür. Sadəcə olaraq qida rasionuna maqneziyumla zəngin məhsulları daxil etmək və həyat tərzini yenidən gözdən keçirmək lazımdır. Maqneziyum çatışmazlığı ilə mübarizənin ən etibarlı üsulu hər gün yaşıl tərəvəz şirələrinin və təzə tərəvəzlərin qəbul edilməsidir. Məsələn, ıspanaq olduqca zəngin dərəcədə maqneziyum tərkibinə malikdir. Maqneziyumun digər mükəmməl mənbələri lobya, qoz və günəbaxan tumlarıdır. Qida rasionuna vaxtaşırı küncüt toxumlarının daxil edilməsi xüsusilə önəmlidir. Küncüt həmçinin kalsiumla da zəngindir. Maqneziyumun digər təbii mənbələri 1. Tünd şokolad. Tərkibinin ən azı 70% kakao olan tünd şokoladın 28 qramında 64 mg maqneziyum var. Bu, gündəlik maqneziyum ehtiyacının 16%-ni təmin edir. 2. Avokado. Bir avokadoda 58 mg maqneziyum var. Bu da metabolizmanın gündəlik ehtiyacının 15%-ni təşkil edir. 3. Çərəzlər. Badam, qoz kimi çərəzlərin 28 qramında 82 mg maqneziyum var. Bu da gündəlik ehtiyacın 20%-ni təmin edir. 4. Paxlalılar. Mərci, lobya, noxud, soya kimi paxlalılar da özündə yüksək miqdarda maqneziyum ehtiva edir. 5. Toxumlar. Günəbaxan, kətan, balqabaq və çiya toxumları yüksək kalorili qidalardan bəziləridir. Xüsusilə balqabaq və balqabaq toxumunun 28 qramında 150 mg maqneziyum var. Bu da gündəlik maqneziyum ehtiyacının 38%-ni təmin edir. 6. Tam taxıllı qidalar. Buğda, qarabaşaq yarması, yulaf, arpa. Bu fəsildən olan qidalar maqneziyum baxımından zəngin qidalar hesab edilir. 38 qram qarabaşaq yarmasının tərkibində 65 mg maqneziyum var. Bu da gündəlik maqneziyum ehtiyacının 16%-ni qarşılayır. 7. Banan. Banan xüsusilə yüksək kalium tərkibi ilə tanınsa da, bir ədədində gündəlik maqneziyum tələbatının 9%-ni təmin edəcək qədər maqneziyum var, yəni 37 mg. 8. Yarpaqlı tünd yaşıllıqlar. Ispanaq, kələm, xardal otu, turp kimi bitkilərin 100 qramında olan maqneziyum gündəlik ehtiyacın 38%-ni təmin edir. 9. Süd, qatıq və mineral sular. Maqneziyum çatışmazlığı üçün süd, qatıq və mineral su istehsalı tövsiyə olunan qidalar sırasında öndə gəlir.
Bütün bu qidalardan istifadə olunmasına baxmayaraq, orqanizmdə yenə də maqnezium çatışmazlığı yarana bilər. Əgər düzgün həyat tərzi keçirmirsinizsə, maqnezium tam şəkildə orqanizm tərəfindən udula bilmir. Məlum olduğu kimi, orqanizmdə hər şey bir-biri ilə bağlıdır. Əgər tez-tez alkoqoldan istifadə edirsinizsə, D vitamini bədən tərəfindən tam sorula bilmir. Maqnezyumun sorulması üçünsə D vitamini həddindən artıq vacibdir. Əgər çox miqdarda şirniyyat yeyilirsə, o zaman maqnezyum sürətli şəkildə böyrəklər vasitəsilə xaric olur. Maqnezyumun xaric olunmasında həmçinin həddindən artıq qəhvə qəbulu, sidik qovucu preparatlar, antibiotiklərdən də çox istifadə olunması imkan yaradır. Yaşın çox olması və həzm sisteminin yaxşı fəaliyyət göstərməməsi də maqnezyumun sorulmasına təsir edən mühüm faktorlar sırasındadır. Unutmayın ki, maqnezyum preparatını əlavə olaraq ancaq həkim təyin edə bilər. Öz başına müalicə əsla məsləhət görülmür. Maqnezyumla və vitaminlə zəngin olan qidalar əsasən kənddə yetişdirilən qidalardır. Həkimlər son illər insanların təbii məhsullara üstünlük vermələrini, təbii qidalanmanı tövsiyə edirlər. Biz də bu tövsiyələrə əməl edir, qida məhsullarımızın əksər hissəsini tovuzdan gətirdirik. İzləyicilərimizin çox saylı suallarını nəzərə alıb, bugün sizə aldığımız həmin təbii məhsulların ünvanını göstərəcəyik. Biz artıq illərdir kənd çulpasını Tovuz rayonundakı bu təsərrüfatdan sifariş veririk. İstəsəniz təqdim etdiyimiz nömrə ilə əlaqə saxlaya, siz də kənd məhsullarını buradan sifariş verə bilərsiniz. Dəyərli izləyicilər, bugünlük də bizdən bu qədər. Bu kimi videoların davamını görmək istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Növbəti videolarımızda görüşənə dək. Hələlik. Thank you.